Barış Mikhailiş Mikrisyan əvvəllər İzviçrə qəzetinin Ermənistan üzrə müxbiri. Bürgəm, hə, bəli. O da iştirak edir. Sibla Qapıskan yerindən durdu ki, bizim bu Aleksiyenka yoldaş özünü harada işləyir? Bu bilmir ki, bura Ermənistandır. Burada, bu niyə Rusça çıxış edir? Axırda o qədər dedi, indi orada da Ələxusda Demirşiyan, Mərkəz Komitəndən gələnlər orada hamısı... İkinci katib orada, Rus idi o. Hamısı orada ideoloji üzrə katib buradaydı, hamısı orada idi. Pərt oldular da ki, bu nə çıxışdı, nə elə. Axırda Silvia Qapıyan məcbur oldu, Aleksiyenka tribunlarına düşdü, getdi, çıxışını erməniciyə çevirdi, gəldi təzindən oraq. Demirçan da könlündən imiş də, üzdə deməsə də. Mən bilmirəm, indi Azərbaycanda Demirçanı olduğu kimi vermirlər. Demirçan elə insan olmuyor. Mənim yadımdadır ki, mən də tək-tək hallarda onun müşavirələrinə düşürdüm. Günlərin bir günündə getdim müşavirəyə, da baxmırdı ki, kim gəlib, kim gedib. Bilir ki, redaktorlardır, olmayanda muavinlərdir. O da olmayanda məsul katibidir. Oturmuşu, birdən dedi, o Sovetski Sport qazetinin müxbiri kim idi burada, Harutinyan. Durağa gəlmiş Sergey, durdu. Nə oldu sən, o məsələni həll edə bilmədin? Mən də qalmışam belə, bu nə məsələdir? Sonra mən aydın oldu ki, o Sovetski Sportun Ermənistan üzrə müxbirini göndəriblər Yerevana xüsusi tapşırıqla. Get, Qari Qasparovun anasından, dədəsindən, kimlə danışsan, Qari Qasparov gəlməlidir Yerevana. O, növbəti dünya çempionunda Ermənistanda yaşamalıdır. O da Qari Qasparovun anası. Bəli. Yəni, Demirçan heç də sudan çıxmış ağ qaşıq deyildi. Köçkünlük, yəni qaçqınlıq 1988-ci ilin hansı günü tərk elədiniz? 1988-ci ilin oktyabr ayıdır, noyabr ayıdır. Noyabr ayına qədər artıq redaksiya demək olar ki, 90% yox idi, köçmüşdü. Hər gün təqib, hər gün təzik, evlərə hücum. Təkcə mənim evimə 3 dəfə hücum oldu. Hər dəfə də 10 nəfərdən çox cavan-cavan uşaqlar əllərində apatqa, bel. Qərara gəldik ki, rəsmi materiallar gəlir. Rəsmi materialları biz məcbur bunu tərcümə eləyək, verək. Rəsmi materialda hamısı Azərbaycana qarşı təhqir, yalan, palan, hamısını yazırlar. Biz də onu necə verək? Biz qərara gəldik ki, elə eləyək ki, qəzet çıxmasında. Biz erməninin, Armen Presin verdiyi materialları tərcümə eləyib versək, biz bir yabr olaraq bütün ölkədə. Öz dilimizdə özümüzə söyləyək. Elə də qərara gəldi ki, biri gəlir redaktordan incə zarar ki, mən evimi dəyişmək istəyirəm, gedirəm Bakıya ev gəzməyə. Biri dedi ki, hücum eləmişdilər evimi, mən evdə yaşaya bilməm, uşaqlarımı gödür, gedmişəm rayona. Belə-belə elədik, yəni içimiz yoxdur, qüvvə yoxdur, çarda bilməyik. Eləcə də bizim digər işçilərə hər gün neçəsini dövdülər, neçəsini vurdular. Müəllimimiz vardı, Adil müəllim, Əkbər Yerevanlının qardaşı. Məktəbinin direktoru işləyir. Onu dövdülər, neçəsini, elə bizim işçilərdən neçəsini dövdülər. Nədir, Rıza müəllimi dövmüşdülər, gəldi burada yazıb dövmət deyə getdi. Zərbəl müəllim çağırır, mən durdum, getdim. Getdim, bu Batanov, Bakılanov, yenə familiyası yadında deyir. O dedi ki, mənim az vaxtım var. Mən hiss edirəm ki, nəzarətdəyəm, mən sizdən bir şey xahiş edirəm. Ermənistanda Azərbaycanların vəziyyəti haqqında mənə qısa da olsa bir balaca məlumat verir. Mən dedim ki, istəyirsiniz siz burada vəziyyətin doğrudan da necə olmalının məlumatını olsun. Dedi, həlbəki istəyirəm. Dedim, bax, bir mərtəbə bizdən aşağı Komünist qəzetinin redaksiyadır. Bir mərtəbə bizdən yuxarı 10-cu mərtəbə Yerəkoyan Yerevan qəzetinin. Axşam Yerevan, İrəvanı. Bəli. Əgər siz istəyirsinizsə, şəraitdən aldan çoxdan məlumatınız olsun, siz düşün Komünist qəzetinin oradakı şəraitə, mebelə, hər şeylə tutmuş da nəzər yetirin, bir də yuxarı qalxın, yeri qoyun yazı. Və bizimkini də gördünüz də, bəzi otaqları gördünüz, redaktorunuz otaqları. Hə, da bu işdir, bu mahalə deyəndə dedim, indi mən sizə dedim, o sizə çətin deyirlər, burdan bir mərtəbə aşağı düşəsiniz. Bir mərtəbə yuxarı çıxır. Ya nümayəndəniz varsa, ARS-dən kimsə varsa, onu görünür. Dedim, ikinci bir məsələdir. Mən indi, mən risk eləyirəm. Qoy mənə sizin gözünün qabağında döysünlər. Gedəlim kişi aşağı, ya nümayəndənizin birini göndərir, mənlə küsün aşağı, gedək marşrut avtobuslarının birinə minək. Mən təsadüfən elə belə də
Elə avtobus gedə-gedə, amma o adam orada olsun ki, şahid olsun. Mən oradan deyim ki, Həsən, hara gedirsən? Görün, onda mənim başıma orada avtobusu dənlən. Bu elə təəccübləndi ki, elə bil ki, nəsə oldu da. Davuşdoğu var idi, dedim ki, mən sizə dedim də, əgər istəyirsinizsə, buyurun, elə bir təcrübə keçirdi. Ancaq illər keçdikcə, get-gedə, o vaxta qədər ki, 88-də görür biz indi bir nə vəziyyətdə olardıq ki, elə bir yazırdıq, bu ürəklə yaza bilmədi. Gəli ermənilər nə tər istəyirdi, bunu da biz qəbul eləmirdik. Köçümüz də qaldı orada, evimiz də qaldı, məcbur edirlər. Yoldaşım mən, bir də bir oğlum, otduq, poezə çıxdıq, gəldik. Orada Misgərovun qızı qalmışdı, bizim işçimiz idi Misgərov, köynə Yerivanlı idi. Həmin o qızı apardılar, öldürdülər ermənilər. Onun dalıca qızın qardaşı Vidadi var idi. Bəli, bəli. Düzdür, mənlə sən yaşlı olardı. Bəli, işitmişdi bu O Vidadini çağırıblar ki, gəl, bacını apar, nə bilim nə. Bu da uydu ermənilərə. Getdi də, inanır da, yaqın qonşudur, nədir? Ora çatan kimi onu da aparıb öldürdülər. Faciə ilə bitdi bizim qəzet fəaliyyətimiz bilər.